torpaqlarımızın azadlığı uğrunda neçə iqidlərimiz şəhadətə yüksəldi. O iqidlərimizdən biri də Bakı şəhərindən olan Novruzov Akşin Şahinoğludur. Akşin 1998-ci ildə Nəsimi rayonu Papanin qəsəbəsində anadan oldu. Əslən dağlıdır. 159 nömrəli orta məktəbə bitirmişdi. Sonra sosial akademiyanı qurtarıb. Son olaraq da 2-ci Qarabağ döyüşlərində qəhrəmancasına döyüşüb. 13 oktyabr 2020-ci il tarixində Kəlbəzər uğrunda gedən döyüşlərdə şəhidlik zirvəsinə ucalıb. Nə tarix, nə də ki bizlər sizin kimi qəhrəman evladlarını heç bir zaman unutmayacaq. Qəbrin nurlu olsun igid. Canım, canım sevgilim, bağışla məni, səni tək qoydum vətən. Vətən sağ olsun, vətən, vətən sağ olsun. Mənim çox deyiləcək sözlərim vardı, ürəyimdə qaldı.